Ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naumid qaytarma. Amin deyən dilləri lal öldürmə. Bağışlamamış bizi bu dünyadan aparma. Bu məclisi, bu əzadarlığı bizdən qəbul elə. Bu məclisdə iştirak edənlərin ürəklərində nə hacəti var? Xanım Fatimə Zəhra hörmətinə hamımızın hacətlərimizi rəva elə. Bizi bu gecə öz evindən əlboş naumid yola salma. Bizdən dua istəyənlər, iltiması dua deyənlərin hamısının hacətlərini rəva elə. Bütün xəstələrə, nəzərdə olan xəstələrə şifaya acil mərhəmət elə. Övlad həsrətində olanlara salih, sağlam övlad nəsib elə. Ailəmizdən, nəslimizdən, övladlarımızdan Həzrəti Zəhra düşməni qərar vermə. İzzətin xatirinə izzətimizi əlimizdən alma. Dünyanın hər yerində insanlara, müsəlmanlara, zülm eləyənlərə lənət elə. Şəhidlərimizi elə bu gecə Həzrəti Zəhraya qonaq elə. Şəhidlərimizin müqəddəs ruhun bizə duaçı qərar ver. Ordumuzu günü gündən daha güclü, qüdrətli elə. Bu xalqın, bu millətin düşmənlərini zəlil elə. Düşmənlərə heç zaman fürsət vermə.